Türkiye'nin tanınmış superhaber.tv xəbər portalı maraqlı və səsküylü bir yazı dərc edib. Xəbərdə ermənilərin cəbhədəki itirdikləri torpaqların və yenilgilərin yerini doldurmaq üçün böyük şəhərlərdə terror aktları törətmək üçün Azərbaycana özəl hazırlanmış casuslar göndərdiyi bildirir. Yazıda qeyd edilir ki, erməni hərbiçiləri tərəfindən Azərbaycanın Gəncə şəhərinə edilən son qanlı hücumun jurnalistlərin qaldığı otelin bir dəqiqəlik uzaqlığında yerləşməsi ağıllara bir çox sualları gətirir. Daha sonra yazıda dərc edilir ki, Azərbaycan ordusunun Qarabağda sürətlə irəliləyişinin ardından erməni tərəfi panikaya qapılıb. Yazıya görə son günlərdə Cəbrail və Füzulinin işğaldan azad edilməsindən sonra Ermənistan bu ölkəyə öz casuslarını göndərib. Bununla da mülki əhaliyə yönələn qisasçı hücumlarını işıqlandırılmasının ardından düşmən tərəfi bu hücumların hədəfinə media işçilərini də alıb. Xəbər portalı yazır ki, Türkiyəli jurnalistlərin 28 sentyabrdan bəri qaldığı Bakıdakı Həyat Regens otelinin qarşısındakı İzmir parkında şübhəli bir qadın polislər tərəfindən nəzarətə götürülüb. Məlumata görə başı bağlı və üzü maskalı qadın jurnalistlərin binasını müşahidə etməsi səbəbiylə nəzarətə alınıb. Digər tərəfdən həmin xəbərdə bildirilir ki, eyni ilə 4 dəfə erməni hücumu ilə vurulan Gəncədə jurnalistlərin qaldığı otelin fotolarını çəkən kimliyi məlum olmayan şübhəli şəxs polis axtarışına verilib. Yazıda Azərbaycanın şimal sərhəddindəki ən böyük şəhərlərindən olan Şəkidə də Rusiya və Azərbaycan arasındakı dağlıq ərazidən Azərbaycana sızaraq keçməyə çalışan erməni əsilli bir nəfərin yerli sakinlər tərəfindən yaxalanaraq polislərə təslim edildiyi xəbər verilir. Şəkidə tutulan şəxsin Azərbaycanın böyük şəhərlərində və insanların sıx toplaşdığı yerlərdə terror aktları həyata keçirmək niyyətində olduğu iddia edilir. Yeri gəlmişkən, media orqanında dərc edilən məlumatda bildirilir ki, bu olaylarla əlaqəli öncədən tədbirli olan hökumət son günlərdə xalqa fəallaşan Asala erməni terror təşkilatı ilə bağlı xəbərdarlıqlar etmişdi. Yazıda həmçinin Dövlət Təhlükəsizlik Xidmətinin mətbuat xidməti vasitəsilə 15 oktyabrda xalqa etdiyi ehtiyatı əldən verməmə açıqlamasına da diqqət çəkilir. Bildirək ki, DTX-nın 2 gün öncə Kanal 13-də yayımladığımız həmin açıqlamasında qeyd edilirdi ki, Ermənistan xüsusi xidmət orqanları cəbhədə öz ordularının silsilə məğlubiyyətlərini ört-basdır etmək məqsədi ilə Bakıda və ölkəmizin başqa yerlərində dinc əhaliyə qarşı törətdikləri mənfur və insanlığa sığmayan qanlı terror əməllərini təkrarlamaq istəyirlər. Bu səbəbdən Azərbaycan xalqını şübhəli şəxslərə qarşı ayıq-sayıq olmağa çağırır və həmin şəxslərlə bağlı dövlət qurumlarına və 012 405 99 99 nömrəli telefona müraciət etməyi tövsiyə edirik, deyilirdi.